Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Noyabr ayında beyin qanaması keçirən və uzun müddət müalicə olunduqdan sonra sağlamlığına qovuşmuş Türkiyənin ustad aktyoru Kadir İnanır ötən gün İstanbulda görüntülənib. Ola yazır ki, kameralar 73 yaşlı aktyoru sevgilisi Judith Küralla birgə lentə alıb. Maşınından düşərək bir məkana gedən kino ulduzunun yorğun olduğu, yerməkdə çətinlik çəkdiyi görünüb. Aktyorun sabit qalması üçün sevgilisi ona köməklik göstərib, dostlar görürsünüz, həyat boyla bir çətin və maraqlı həyatdır. Bu cür aktyorun son halı budur, üzücü görüntüdür. Allah şəfa versin, amin.